Salam, əziz abonentlər və müəllimlər. Kimya din test toplusu birinci hissə. Oksigen alınması xassələri test izahımızın ikinci test izah videosunu çəkmək istəyirəm. Deməli bundan əvvəlki birinci test izah videosunda 50-ci sual izah etmişdim, axırincisi 1-50 testlərinə baxmışdıq. İndi 51-ci sualın izahına başlayıram. Almin sualda oxuyuram. 10 kubmetr metan və 2 kubmetr hidrogen qarışığını tam yandırmaq üçün neçə kubmetr hava lazımdır? Hava doksiyenin həcm payı 21% dəyildir. Bunu həll etmək üçün ümumiyyətlə bu hava məsələləri istər 2 cür olur, də? Ya yanan maddələri verir, havanı istəyir. Bəzi suallarda isə havanı verir, yanan maddələri istəyir. Hər iki tip məsələdə də ilk öncə oksigen tapılmalıdır. Yəni biz burada verilənə görə oksigen tapılmalıdır. İlk olaraq yanan maddələrə görə bu yanan maddələr bu miqdarlarda nə qədər oksigen lazımdır tapırıq və tapdığımız oksigendən havanı tapırıq. Amma bəzi suallarda verir məsələn, flan qədər hava havada nə qədər məsələn metan yandırmaq olar? Yenə də orda ilk öncə havada oksigeni tapırıq. Adətən bir faiz verir. Havada filan faiz oksigen var. Orda oksigeni tapıb yanma tənliyindən yanan maddənin molunu, həcmini, kütləsini tapa bilərik. Yəni ilk işimiz oksigeni tapmaqdır. 51-ci sualda da bizim ilk işimiz oksigen tapmaq olacaq. 21-ci sualda, deməli, metanın yanma reaksiyasını yazırıq. Metan + O2, CO2 + H2O alınır. fəmannı. Əziz, xoşuma gəlmədi. Mən digər miqtanlıqda hidrogenin yanmasını yazırıq. H2 + O2 → Əmsallaşdıraq. Yuxarıdakı reaksiyanı əmsallaşdıraq. Bə. Bizə şərtdə verib Şərtdə verib, deməli 10 kub metan metr kubda, yəni kub metrdə həcm vahididir. Həcm vahidi olduğu üçün bunları hər ikisi qaz olduğu üçün əmsal nisbəti ilə yaza bilərəm. 1 kub metanı yandırması 2 kub oksigen lazımsa, 10 kub metan üçün x x də eləyəcək 20. Əmsal nisbətinə görə 20 kub oksigen lazımdır. 2 kub hidrogeni yandırmaq üçün 1 kub oksigen lazımdır. Şərtdə də 2 metr kub hidrogen verdiyi üçün bu da y desə, bu da 1 kub metr oksigen eləyəcək. Deməli, iki reaksiyanın cəmininə, iki reaksiyanın cəmində 21 kubmetr O2 lazımdır. Bəs bu qədər oksigen neçə litr havada olar? Onu tapmalıyıq. Havada vermişdi ki, oksigen 21%-dir. Yəni bu nə deməkdir? Hər 100 litr havanın içində 21 litr oksigen var və sı necə litr havanın içində 21 kub neçə metr kub desək bunu var. Bunları elə biz siz metr kubla da yaza bilərsiz. X yenə 100 eləyəcək. Və yaxud sonun belə düşünə bilərsiz. Sonun başa düşməyən yoldaşlar üçün belə deyək. Hansı ədədin 21 faizi 21 eləyər? Deməyib havada 21% oksigen var. 21% oksigendə 21 metr kub alınması üçün hansı ədədin 21% 21-əniyər 100 ədədinin 21% 21-əniyər. Ona görə cavab 100 m³ hava lazımdır olacaq. 52-ci suala baxaq. 52-ci sual oxşardı, hətta bundan daha bir az sadəsidir. Deməli deyir ki, 4.2 kubmetr hidrojenin tam yanması üçün neçə kubmetr hava lazımdır? Havada oksigen həcmin payı yenə 21%-dir. Hidrojenin yanma reaksiyasının tənliyini yazırıq, əmsallaşdırırıq. 4 tam onda içiye x. 2'ye 1. x beraber de 2 onda 1. Metr oksijen lazımdı. Ama bizden oksijen istemir. Bizden havanı istiyor. E onda yine de deyir ki her 100 kub metr havada faizi 21 faizi için 21 metr kub o 2 var. Bəs neçə kub metr havada 2 onda 1 metr o 2 olar. x da beraber de 10 Kum metre. Yəni burada da düz cavab D variantı olacaq. 51-də cavab C olacaq. 53-cü sualda deyir, hansı maddənin laboratoriyada oksigen almaq üçün istifadə olunur? Bundan əvvəlki test izahında mən bunu yazmışdım və qeyd etmişdim hansı maddələrin parçalanmasından laboratoriyada oksigen alınır. Görüm o yazdığım qalıbsa, onu gətirəcəm və oradan göstərəcəm sizə. Deməli, hansı maddələr idi? Baxın, burada göstərəm sizə köhnə video izahı da var idi. Bax, litium istisna aktiv metal nitratların parçalanmasından. Ha, hə, bu bax burada var. Deməli, litium istisna aktiv metal nitratların parçalanmasından. Burada kalsium nitrat, barium nitrat da olar. Kalium xlorat, kalium permanganat, civəyi oksid, H2O2, H2O-nun elektrolizindən laboratoriyada oksigen almaq olar. Yəni keçən video zabtda bunu qeyd etmişdim. Və burada da deyir, hansı maddələrlə laboratoriyada oksigen almaq üçün istifadə olunur? Litium istisna aktiv metal nitratları idi, amma burada passiv nitratlar var, olmaz. Və cavab B variantıdır. B variantında göstərdiyim bütün maddələri saymışdım. C-də bu və buna görə olmaz. D-də buna görə olmaz y-də də buna görə olmaz. 54-cü sual. Oksigen üçün hansı ifadə doğru deyil deyir? Havadan ağır qazdır. Oksigen bəli havadan ağırdır. Oksigenin molar kütləsi 32-dir, hava isə 29-dur. Qeyr-metaldır bəli. Metalları qaynaq etmək üçün istifadə edilir bəli. Əksər metal və qeyr-metal ilə birləşir bəli. Bəs maddələrin hamısı reaksiyaya daxil olur? Xeyr. Gümüş, qızıl, platin Flor, xlor, brom, yodla reaksiya daxil olmur. Bəzi kitablar florla reaksiya daxil olur yazır, amma yenə də daxil olmadığı bəsd maddələr var. Ona görə doğru cavab E-dir. 55-93-un sıfada doğru deyil, deyir. Yanmaya kömək edir, bəli. Kainətdə ən çox yayılmış element. Yanmaya kömək eləyir deyəndə, yəni yanma reaksiyası ox üçün iştirakında biz çox vaxt götürürük, amma digər maddələrin iştirakında da yanma var. Digər maddələrin də ə məsə hidrogen xlorla reaksiyada daxil olduqda yanır. Su flyorla reaksiyada daxil olduqda su buxarının yanması baş verir və sair. Ə kainatda ən çox yayılmış elementdir? Xeyr, kainatda ən çox yanılmış element hidrogendir. Oksigen yer qabığında, yer qabığında, yer kürəsində də yox ha, yer qabığından geniş yayılmış elementdir. Yəni yer planeti cəhətdən artıq orada dəmir daha üstün olacaq, çünki mantiya, nüvə yerin nüvəsi dəmirdən əsasən dəmirdən təşkil olunub bildiyim qədərilə yəni kimya kitablarında yazmır da bunu biraz əlavə bilgi olaraq bütün oksidlərinin tərkibinə daxildir. Bəli, həyat üçün əhəmiyyətlidir. Bəli, buradan ağır qazdır. Bəli. B variantı səhv oldu. Dedik bu xassə hidrogenə aidd idi. 56-ans ifadə oksigena aid deyil. Metalla molekulyar quruluşlu birləşmə əmələ gətirir. Oksigen, oksigen qeyri-metaldır və metalla birləşəndə ion rabitəli birləşmə əmələ gətirir. İon rabitəli birləşmələrdə molekulyar yox kəm molekulyar birləşmələrdir. Ona görə də A variantı səhvdir. Yəni doğru cavab A-dır. İştirakla yanma və canların təhlüsü baş verir, doğrudur. Metalları qaynaq, bəli. D deyək, sənayidə havadan alınır, bəli. Hidrogenə 16 dəfə ağırlıdır, bəli. Oksigen O2, hidrogen H2. O2 böl H2 16 eləyəcək. 57-də hansı reaksiyada X bəs maddədir? Bəzən uşaqlar bunu götürür, X nə olmalıdır ki, natriumla reaksiya girən natrium 2O alsın deyə özlərinə əziyyət verinlər amma ehtiyac yoxdur reaksiyanı sallaşmış şəkildə verib. Baxıram. Solda 2 natrium var, sağda 4 natrium var. Deməli x-in içində natrium olacaq. Solda oksigen görünmür, sağda oksigen görünür. Deməli x-in içində həm də oksigen olacaq. Yəni formulunu bilməsəm belə x maddəsi natriumdan və oksigendən təşkil olunmuş bir maddə olacaq. İndeksləri nədir, nə deyil bilməyə ehtiyac yoxdur. Mürəkkəb maddədi niyə görə müxtəlif atomlar var. Orda oksigen 1 dənə olsa, hətta natrium 1 dənə də olsa, yenə mürəkkəb maddə olacaq, çünki müxtəlif növ atomlardan ibarətdir. 2-də baxıram, 4 hidrogen var, x-də hidrogen yoxdur. Demək x-ın tərkibində hidrogen olacaq. 4 oksigen var, 2 x 2 4 oksigen var. Sağda 2 oksigen görünür. Deməli x-ın tərkibində həm də oksigen olacaq. Ona görə x də mürəkkəb maddədir. 3də 4 litium var, sağda da 4 litium var. Deməli x-in içində litium olmayacaq. X-da sadəcə solda o görünməyən, amma sağda görünən oksigen olacaq. Yəni bu O2-dir. Ona görə yalnız üç bəsit maddə olacaq. Dədim qaydaya görə 58-i özünüz də yaza bilərsiniz. 59-cu sual, 59-cu suala bəli baxaq. R hansı ifadə doğru deyil? Bütün qeyr-metallar oksigenlə birbaşa reaksiya daxil olur. Xeyr, halogenlər də de deyildir germir. Bütün metallar oksigendə yanır. Xeyr, gümüş, qızıl, platin yanmır. Eksotermik reaksiyalar istinin ayrılması ilə gedir. Bəli, bu doğrudur. 1 və 2 yanlışdır. A variant. 60. Ozon və O2 üçün Ozon O3 və O2 oksigen üçün hansı ifadə doğrudur? O2 və O3 oksigenin allotropik şəkildəyişmələrdir və oksigen elementinin allotropik şəkildəyişmələrdir. O3 yer səthindən 25-30 kilometr yüksəklikdə yerləşərək yerdəki canlıları ultra bənövşəyi şüalardan qoruyur. Bəli, bu doğru ifadədir. O2 və O3 N2 kimiyə vaxteli malikdir? Xeyr, O3 oksigendən kimyəvi cəhtdən daha aktivdir o adi şəraitdə davamsız olduğu üçün parçalanaraq atomar oksigenə gətirirdi və atomar oksigenə gətirir üçün daha aktiv hesab olunacaq. 61-də eyni sözdür. 62 oksigen necə allotrop bişəklişməsi var əlbəttə 2. 63-də məsələdir. 11.2 litr karbon dörd oksin 46.8 qram natrium peroksidlə reaksiyası ilə neçə litr oksigen alınır? Bir tam sərf olunma məsələsi olacaq bu. <laughs> Deməli, eee 63-cü sual idi, bəli. Karbon dioksid natrium peroksidlə reaksiya daxil olduqda natrium karbonat və sərbəst oksigen alınır. Burda şahidirlər, e, əmsal bu hesablama çətindir. Baxın, natrium 2 dənədir, burada 2 dənə. Bunu bir saxladım. Karbon 1 dənə, 1, 1 saxladım. Və oksigen sayıram. Sol tərəfdə 2, 2, 4 oksigen atomu var. Baxın, bu da bir qalmalıdır natriumla bərabər olsun. 4 oksigen var. Sağda 3 oksigen var. Bunu saymayın. Bunu sayaraq 5 demək. Baxın, bunu əmsallı yazmamısınız. Əmsallı yazmadığınız formul. Oradan oksigenləri sayın. Sadəcə üstünü tutun belə. Deməli solda 4 oksigen var, sağda 3 oksigen var, əmsal yazdıqlarının içində. Nəçə oksigen çatışmır sağda? 1 oksigen çatışmır ki, sağda da 4 oksigen olsun. Ona görə bunu 0.5-i yazırıq. 0.5-i üçə vururuq. Bu cür bəsit oksigendən həmişə istifadə edin. Nəzərə almayın 0.5-lə, 1.5-dən falan, kəsr rəqəmlə tamə gətirməyə çalışın, daha rahat olacaq. Bunu belə də saxlaya bilərsiniz, 2-yə vuraraq tam ədədlərə gələdə bilər. Siz amma situasiya sualı işlədirsizsə, həqman 2-yə vurun. Yəni tam rəqəmlərə gəlin. 11.2 litr karbondioksid 0.5 moldu. 46.8 qram natrium peroksid, MR-i 78 verdiyi üçün 46.8-i bölürəm 78-ə. Bu elə 0.6 mol. Neçə litr oksigen qazı alınar? X litr oksigen qazı alınacaq. Bunlardan hansının tam sərf olduğunu tapmalıyam ki, tənasüb qurup x-i tapım. Molla olduğu üçün əmsallar 2 mol, bura da 2 mol yazıram. Bəs hansı tam sərf olmanda ona baxıram. 0.5-i 2-yə böləndə 0.125 eləyir. 0.6-nı 2-yə böləndə 0.3 eləyir. bular mənə sadəcə müqayisə üçün lazımdır ki, hansı kiçik, hansı böyükdür. 0.3 0.125-dən daha böyükdür. Demək ki, 0.3-ü verən nə idi? 0.6 idi. Deməli bu artıq qalacaq. Qismətdə böyük olan artıq qalır, qismətdə kiçik olan tam sərf olunur. Tam sərf olunan karbon dioksiddir. Karbon dioksidə görə tənasüb qurup oksigeni tapacağam. 0.5 mol karbon dioksiddən x litr oksigen alınar. 2 mol karbon dioksiddən 23.4 litr alınar. 4 dəfə az, x bərabərdir 5.6 litr. O2 alınacaq. Doğru cavab C variantı olacaq. Nə? <laughs> Sağ. Aşağıda qoyum. Bəli, davam edirik. Növbəti sualımız 64-cü sualdır. 64-cü sualda gətirirəm bura şərhə sualıldı. Kalim yod ozu çaşqı reaksiyasından s maddələri alınır. Bu biz kitablar hətta bunu ozonun təyini kimi də verir. Və burada oksigen, yod və kalimidroksid alınacaq. 65-də də eyni şey. Oksigen, yod, natrium hidroksid alınacaq. Ozonun reaksiyalarında belədir də. Çox o əlavə məhsul kimi, yəni reaksiya məhsulu kimi oksigen alınır. Yəni burdan Uzun reaksiyaları 23 reaksiya 2, -2 dən reaksiya verir. Hər kisinin oksigen alınır. Gümüşləm və bax bu reaksiya var. 66 hansı reaksiyada hidrogen oksidləşdiricidir? Hidrogen oksidləşdiricidir. Yəni hidrogen oksidləşmə dərəcəsi azalır. Hidrogen oksidləşmə dərəcəsi nə zaman azalır? Hidrogen elektron alarsa. Bəs hidrogen hansı alardı elektronlar? Əlbəttə ki, metallarla reaksiya daxil olduqda hidrogen elektron alacaq. Və burada da Bağıram hidrojen natriumla reaksiya girir. Deməli hidrojen burada natriumdan elektron alacaq. Və ya xod e, burada çaşa biləcəyiniz bir yer var. E, məsələn mis oksidlə hidrojenin reaksiyası var. İki reaksiya yazaraq müqayisə eləyəcəm ki, sizin yaddaşınızda qalsın. 66 yanaşma fərqi. Mis2O + H2. Burada mis və oksigen su alınır. Natrium + H2. Natrium hidrid baxın deyirsiz ki demişdiniz ki metallarla reaksiyə girəndə qeyrimetal oksidləşdirici olur bəli demişdim bəs burada deyirsiz mislə reaksiyə girəcək xeyr burada mislə reaksiyə girmir burada mis oksidlə reaksiyə girir burada hidrogen metalla yox metal oksidli ilə reaksiyə girir yəni dolası ilə burada mis +2-dən 0-a düşür hidrogen 0-dan +1-ə qalxır yəni Bu reaksiyada mis ionu oksidləşdirici, bax mis atomu demirəm, mis metali yox. Mis ionu oksidləşdirici, hidrogen isə hidrogen atomu redüksiyicidir. Amma bu vəziyyətdə natrium 0-dan müsbət 1-ə gəlir, hidrogen 0-dan mənfi 1-ə gəlir. Hidrogen metalların yanında, silisium və borun yanında, yəni binar birləşmələrində, iki elementli birləşmələrində mənfi oksidləşmə dərəcəsi göstərir. Yəni burada da hidrogen oksidləşmə dərəcəsi azaldığı üçün hidrogen oksidləşdirici deyəcəm dobrı cavab. B seç variant olacaq 66-cı sualdır. 67-ci sual. 67-ci sual bizə nə deyir? 67-ci sual deyir ki qapalı qabda hansı qaz qarışının reaksiyası ilə 72 qram su alınar? Yəni hidrogen və oksigendən əlbəttə söhbət gedir. H2 + O2 H2O. 36 qram su almaq üçün 22,4 litr oksigen. Göstərdi 10.8 litr hidrogen lazımdır. O 72 qram su almaq üçün bax 30 qramdan 72-yə gəlinə nə baş verir? 2 dəfə artım. Onda 2 dəfə çox oksigen və 2 dəfə də çox hidrogen qazı götürməli lazımdır. 89.6 litr hidrogen, 44.8 litr oksigen götürsək 72 qram ə, su alarıq. Yəni biz burada tam reaksiya, yəni heç biri artıq qalmayan gedən reaksiyanı nəzərdə tuturuq. Doğru cavab B variantı olacaq. 68 eynisidir. 68 hətta cavab budur, çünki 36 qram istəyir. 69-cu suala baxaq. Nə deyir? Deyir ki, hansı reaksiyadan alınan qaz oksigenlə reaksiya daxil olmur? Birinci reaksiyada kalium xlorid, xrom xlorid, xlor və su alınır. Xlor qazanılır. Və biz də demişdik ki, halogenlərdən xlor, brom, iyod, eləcə də yəni dim, fluor da yazılır. Oksigen reaksiyaya daxil olmur deyir. Burada da alınan qaz xlor olduğu üçün oksigen reaksiyaya daxil olmayacaq. A variantıdır. Məsələn, B-də hidrogen qazanılır, oksigenlə reaksiyaya girir. C-də hidrogen alınır, reaksiyaya girir. D-də metan alınır, oksigendə yanır. H2S alınır, H2S oksigendə yanır. 70. Bertol le duzunu ağzı açıq qabda mangan dörd oksid iştirakı ilə tam parçalanana qədər qı qızdırırlar. Qabdakı bəhk maddənin kütləsinin zamanla azlığı hansı qrafikdə doğru göstərilmişdir? Bəli. 70-ci sual yazdıq. Bertol le duzu kalim xlorat. Kalim xlorat mangan oxu iştirakı ilə parçalandı, kalim xlor və oksigen qazı alınırdı. Və bu ağzı açıq qabda olduğu üçün oksigen uçub gedəcək. Bizim dəqiqdəki bərk maddənin kütləsini onsta istəyir. Oksigen qutsuğu uçmadı bir ənəmi yoxdur. Bu bərkdir, bu da bərkdir. Fikir verin, bərk maddənin kütləsi bərk maddənin içindəki oksigen qədər azalır. Amma reaksiyadan da bərk maddə alındığı üçün tam sıfıra düşmə baş vermir. Yəni azalacaq, amma sıfıra düşməyəcək kimi bir şey. Yəni doğru cavab burada D variantı olacaq. 71. Oksigen üçün hansı ifadələr doğrudur? Müsbət oksidləşmə dərəcəsi göstərmir. Səhvdir. O flor 2-də, O2 flor 2-də oksigen O flor 2-də müsbət 2, O2 flor 2-də müsbət 1 oksidləşmə dərəcəsi göstərir. 2. Suyu sıxışdırıb çıxarmaqla sınaq xəzəsinə yığmaq olar. Bəli, oksigen suda pisəlli olan və su ilə reaksiya daxil olmayan qazdır suyunə rəxsdə daxil olmayan adi şəraitdə əlbəttə ki və ya suda pisəli olan qazlar suyu sıxışdırmaqla sınaq şüşəsinə toplamaq olar. 3 də havanı sıxışdırıb çıxarmalı toplamaq üçün sınaq şüşəsi ağzı yuxarı tutulmalıdır. Bəli, havadan ağır olan qazlar havanı sıxışdırmaqla toplamaq üçün sınaq şüşəsi ağzı yuxarı tutulmalı idi. Oksigen də havadan ağır olduğu üçün sınaq şüşəsinin ağzı yuxarı tutulacaq. Ona görə doğru cavab 2 və 3. B variantı olacaq. 72-də maddələr verib mənə. Verdiyim maddələr hansılardı? 72-də. Eee, oksigen və ozon verib. Deyir ki, bunların kütlələri eynidir. Eyni kütləyə gətirib atom sayı ilə həcmin müqayisəsini aparacam. Oksigenin molar kütləsi 32-dir. Ozon 48'dir. Bunları eyni kütləyə gətirək. Hər ikisini 48-ə də gətirə bilərik, hətta hər ikisini 100-ə də gətirə bilərik, amma elə rəqəmə gətirək ki, rahat bölünsün əmillərinə və e, atom sayı, həcm hesablayanda mənə daha rahat görünsün. Hər ikisini 96 qrama gətirəm. 96 qram oksigen almaq üçün oksigeni 3 mol götürmək lazımdır. 96 qram ozon üçünsə 2 mol ozon götürün. Yəni 2-ni 48-ə vuran da 96. 3 * 32 variantında 96 eləs. Deməli atom sayıları 3 * 2 burada n1 olacaq 6 mol atom. n2 olacaq 2 * 3 6 mol atom. Həcmləri. Oksigen həcmi V1. 3 moldu. 3 * 22.4 litr normal şəraitdə əlbəttə söhbəkdədir. V2 də olacaq ozonun həcmi 2 * 22.4 litr. Əlbəttə ki 3 * 22.4 2 * 22.4-dən böy olduğu üçün V1 > V2 olacaq. N1N2 = V1V2-dən böyükdür. Doğru cavab C variantı olacaq. Eyni sualın 73-də siz görürsüz, amma burada 73-də molekul saylarını verib. O suala da baxaq. Nə deyir 73? Deyir ki, oksigen vermişəm sənə, ozon vermişəm molekul sayları arasında. Molekul, mol, həcm, bunlar Ə məsə molekul sayların eyni verəndəm onlar da eyni deyə bilərəm. Yəni bir molekul, bir molekul götürürəm, la. Ha, bir molekul götürməyim də. Bir mol molekul götürürəm. Bunun da 1 mol molekul, yəni 6.2 molekul bundan, 6.2 molekul bundan, yəni hərəsinin 1 mol götürürəm. 1 molunun kütləsi bu 32 qramdır, yəni M1 32 qram edir. Bunun 1 molunun kütləsi 48 qram edir. Bu da M2 Yəni niyə 1 mol dedim? Çünki mən 1 qram götürüb 1 molekul götürüb bunu 32 qram deyə bilmərəm. 1 molekul ozon götürüb 48 qram deyə bilmərəm. Həcmləri də molekul sayıları eynidirsə, həcmlər də eynidir. Hər biri 1 bir mol götürürsə 22.4 litr həcm saxlayacaqlar. 22.4 litr həcmə genişlənəcəklər. Ona görə də M2 M1-dən böyükdür. V1 V2-yə bərabərdir. Eee, bu da doğru cavab M1 M2-dən böyükdür V1 V2-yə bərabərdir E variantı olacaq, bəli. 74-cü suala baxaq. Hidrogen və oksigen üçün ümumi olmayan nədir? Azotla reaksiya daxil olurlar. Bəli, hər ikisi azotla reaksiya daxil olur. Qələvi metallarla reaksiyada hər ikisi oksidləşdiricidir əsəndə bəli bu belədir amma bir az izah verək birinci qələvi ilə qələvi metal beynə idi 74 qələvi metalla qələvi anlayışını fərqləndirək qələvi metal deyəndə bizina kropsəs qələvi deyəndə isə bunların hidroksidləri litiumoh natriumoh kaliumoh vəsайr o cümlədən kalsium hidrooh2 qələvimə, şivəsar. Yəni qələvi ilə qələvi metalı birinci fərqləndirək. İkincisi də istənilən bir qeyr-metal metalla reaksiya daxil olduqda adətən oksidləşdirici olur. Yəni bizim istifadə etdiyimiz metallardan söhbətkidir. Ona görə də, ona gəldik. Həm hidrogen, həm oksigenin qələvi metalla reaksiyasında hər ikisi oksidləşdirici olur. Yəni istəyirsiz yazaq. Natrium + O2. Natrium 2O2 Oksigen 0-dan -1-ə gəlir, dərəcəsi azalıb, yenə yəni oksidləştiricidir. Natrium + H2, natrium H. Hidrogen 0-dan -1-ə gəlir, yenə hidrogen də oksidləşdiricidir. Dəm qazı ilə reaksiya daxil olunurlar, bəli. Həm oksigen, həm də hidrogen dəm qazı ilə reaksiya daxil olur. Xatırladım ki, bu reaksiyadan fərqli məhsullar da alınma bilər. Sonra Alkenlər reaksiyaya daxil olurlar. Bəli, alkenlərin oksigenlə reaksiyası yanma reaksiyasıdır. Alkenlər hidrogenlə reaksiyası birləşmə reaksiyasıdır. Alkenlər hidrogenlə şərə alkana çevrilirlər. Çükürlə reaksiyada hər ikisi redüksiyacıdır. Yazıq. Məsələn, S + O2 SO2. Oksigen 0-dan -2-yə gəlir. Oksigen oksidləşdiricidir burada. H2 + SH2S Hidrogen 0-dan müsbət 1-ə gəlir. Bəli, burada hidrogen redüksiyədir, amma oksigen oksidləşdiricidir. Ona görə hər ikisi üçün doğru olmayacaq, doğru cavab E variantı gətirəcək. 75-ci sual. 75-ci sualda deyir hidrogen-oksigen üçün ümumi olmayan nədir? Çükür də reaksiya daxil olurlar. Bəli, doğrudur. Qaləm metallar reaksiya hər ikisi oksidləşdiricidir. İndi dedik, düzdür. Aldehidlərlə reaksiya daxil olurlar. Bəli, hidrogen aldeidlə reaksiya girəndə birlik spirit alınır. Oksigen aldeidlə reaksiyası. İndi bu oksidləşmə də ola bilər, yanma da ola bilər. Əsas otur reaksiya girir. Karbonla reaksiya da hər ikisi oksidləşdiricidir. Aha, bu burda yenə dayanacam. E, 75-ci sual. C+H2 Cənnəl olaraq, yəni ümumi olaraq CH4 yasacacağıq. Hidrogen 0-dan mənfi 1-ə gəlir. Yəni hidr bağışdır, müsbət 1-ə gəlir. Hidrogen redüksiyəcidir. Karbon oksigenlə reaksiya daxil olanda, tam yanma olarsa karbon dioksid alınır. Hətta karbon monoksid alınsa belə yenə oksigen mənfi 2-yə gəlmiş olur. Bu reaksiyada oksigen oksidləşdiricidir. Hər ikisi ilə reaksiya da karbonla reaksiya da hər ikisi oksidləşdirici deyil. Oksigen oksidləşdirici, hidrogen redüksiyəcidir. Benzonlar reaksiya daxil olurlar. Bəli, benzonun hidrogenləşməsindən displeksan alınırdı. Benzol həmçinin yandığı üçün karbon qazı suya çevrilir. Oksigenlə reaksiya daxil olur. Növbəti test izahımızın sonuna gəldik. 75-ci suala cavab izah verildi. İnşallah növbəti test izahında da digər oksigenin, suyun və vaxt olar, bütün qeyri-üzvi kimyanın izahını verərik. Hələlik bu qədər. Özünüzə yaxşı baxın. Sağ olun.